Belçika Təmsilçilər Məclisi İdarə Heyətinin Dağlıq Qarabağa dair qəbul etdiyi qərar nə tarixi, nə hüquqi, nə də cəhbədəki gerçəklərə uyğundur. Bu barədə Türkiyə Xarici İşlər Nazirliyinin açıqlamasında deyilir. Türkiyə haqqında da əsassız iddia və ittihamların yer aldığı bu qərarı qətiyyətlə rədd edirik. Bu, Belçika Təmsilçilər Məclisinin bəzi üzvlərinin erməni yalanlarının əlində alət, qərəzli, daxili siyasəti hesablanan bəsit məqsədlərinin əsri olduqlarının bariz nümunəsidir deyilən açıqlamada. Həmçinin vurğulanır ki, sözü gedən qərar Türkiyə-Belçika əlaqələrinə töhfə olmadığı kimi bölgədə sülh və sabitliyin qorunmasına yönələn cəhdlərə də ziddir. Belçikadan sözü gedən qərarlar kontekstində iki tərəfli münasibətlərimizə kölgə sala biləcək addımlardan uzaq durmağı gözləyirik deyə Türkiyə Xarici İşlər Nazirliyinin açıqlamasında qeyd edilir.